Mənə dedi ki, sən bir veteran kimi sənin ağzını sikib öldürüb qanunu da bağlayaram, ged əl onlara çatır, de. Mən bunu cənab prezidentə də yazmışdım, göstəriş verilmişdi, amma hal-hazırda iş bağlanıb gedib. Mən barışıq ərzəm olmadan iş bağlanıb gedib. Xahiş edirəm, mana da nəzarət edin, araşdırın, görün bu nə deməkdir. Mən öz prezidentimdən də razıyam. Hörmətli prezidentim İlham Əliyev cənablarından onun atası mənə elədiyi köməkliyə görə mən hələ həyatda sağam. Halbuki özüm də, yoldaşım da Yeni Azərbaycan Partiyasının üzvü idim. Bizim sənədlərimizi Allah'ı bəlimizdən alıblar icra hakimiyyətindəki. Siz gedin qoşulun müxalifətə öz bildiyinizi elin. Biz burada yə bilmirik. Bütün nöqsanları prezidentə, prokurorluğa çatdırırsınız deyini. Bizə gələn gəlirlərdən istifadə edə bilmirik. Qohmaq rəbəmiz az qalır. Xahiş edirəm, bunu ciddi araşdırasınız Bakı prokurorluq tərəfindən. Bizim də işlərimizin düzəlməyində sizdən kömək istəyirəm. Saatlı rayon icra hakimiyyətinin birinci mavini İlham Quliyev mənə dedi ki, sən bir veteran kimi sənin ağzını sikib öldürüb qanunu da bağlayaram, ged əl onlara çatır, de. Mən bunu cənab prezidentə də yazmışdım. Göstəriş verilmişdi, amma hal-hazırda iş bağlanıb gedib. Mən barışıq ərzəm olmadan iş bağlanıb gedib. Xahiş edirəm, mana da nəzarət edin, araşdırın, görün bu nə deməkdir. Vəzifədə oturub vətəndaşın ağzını söhür, nə bilim təqqir eləyir, tənqid eləyir, üstəlik də deyir ki, mənim planım var, belə eləyəcəm, el eləyəcəm. Bütün obyektləri var, 100 hektarda xiyar əkib, nə bilim 15-20 parneki var. Evi, eşiyi, 4 dənə maşını xahiş edirəm. Bu haqda da bizə köməkli araşdırıb bir köməkli göstərməyinizi xahiş edirəm. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarına dəfələrlə müraciət edir ki, Sıracəddin Cabbarov cənabları günahsız insanları döyüb, icra hakimiyyətinin binasını da döyüb və həbs elətdirib. Mən veteran olaraq, əlil olaraq mən də özüm döyülmüşəm. Həbs elətdirib, məhkəmə açıb bıraxıb ki, sən Azərbaycanın torpağı uğrunda döyüşmüşsən, əlil olmuşsan, biz səni tuta bilmərik. Üstəlik də bizim tutulanların hamısının, günahsız tutulan insanların hamısının çağırıb soruşa bilərsiniz. Nümayəndə göndərib, lap örgən edə bilərsiniz. Cənab prezident, onların hamısı sizə dəstəkdir, dəstək də olacaq. Dövlətimizi, prezidentimizi qorumağa biz borcluyuq. Özümüz də sənin atıva rəhmət oxuyuruq ki, o nə qədər ki sağ idi, bizi deyib dolaşan yox idi. O rəhmətə gidəndən sonra bizi polislə, nə bilim, nə ilə hədəliyirlər ki, sizi belə eləyəcək, el eləyəcək. Biz də az təminatlı ailələr kimi sizə müraciət edirik, ölkə prezidenti kimi. Bizə deyirlər ki, gedin Avropa Şurasına yazın. Biz öz prezidentimizi qoyub Avropa Şurasına niyə məktub yazmalıyıq? Bizim ölkəmizin prezidenti var, yaxşı da hörmətli prezidentdir. Bizim dediklərimizi siz qəbul edin, xahiş edirəm, göstəriş verin, bu işi ciddi araşdırsınlar.